1931-ci ilin Nobel mükafatı laureatı doktor Otto Wobrğın xəstəliklərin yaranmağına və inkişaf etməyinə əngəl ola biləcək 10 qızıl qaydasını təqdim edirik. 1. Günə bir limonun təzə sıxılmış şirəsini su ilə əlavə edib ac qarna için. 2. Hər gün bir dəfə zeytun yağı əlavə edilmiş göyərtilərdən və tərəvəzlərdən ibarət salat düzəldin. Günə bir neçə ədəd badam yiyin. 4. Hər gün ət istifadə etməyin. 5. Şəkəri həyatınızdan çıxarın. 6. Kartofdan az istifadə edin. Daha çox bibər, balqabaq və badımcan kimi tərəvəzlər yeyin. 7. Badam südü ilə giləmeyvələri qarışdırıb için. 8. Həftədə ən azı 3 dəfə bişmiş və çiy kələm yeyin. 9. Gündə bir dəfə azı saat yarım piyada gəzin. 10. Açıq havada gəzərkən bir neçə dəfə dərindən nəfəs alın.